Ərvatınız xeyir, hörmətli izləyicilər, sizi xoş gördük və mən sizə söz verdiyim kimi bugün yaxın vaxtlarda keçirilmiş Nazirlər Kabinetinin 2017-ci ilin yekunlarına və gələcək dövrə hazırlıqla bağlı müşavirəsini müzakirə etmək üçün sizlərlə təkrar görüşürəm. Hörmətli izləyicilər, bilirsiniz ki, Nazirlər Kabinetinin müşavirəsi dövrə olaraq keçirilir hər rübdə, eyni zamanda ilin sonunda yekun vurmaq üçün və növbəti ilin əvvəlində belə toplantıları biz hər il istəyirik. Amma bu toplantı sonuncu 2017-ci ilin sosial-iqtisadi yekunlarına həsr olmuş toplantı hesab edirəm ki, xüsusi əhəmiyyət kəsb edir. Çünki 2017-ci il həqiqətən iqtisadiyyat üçün çox əhəmiyyətli bir il idi. Ona görə mən düşündüm ki, mütləq sizin də bu məsələni müzakirə edeyim və öz fikirlərimi sizlərin diqqətinə çatdırım. Əvvəla qeyd eləmək istəyirəm ki, verilən məlumata görə düzdür bu məlumatdan və dəqiq şəkildə açıqlanmayıb, amma görsənir ki, 2017-ci ilin yekunlarında Azərbaycan iqtisadiyyatı az da olsa artımla başa çatıbdır. Yəni, bu rəqəm hələ ki, Dövlət Statistika Komitəsi tərəfindən rəsmi olaraq açıqlanmamasına baxmayaraq, Azərbaycan Respublikasının Prezidenti tərəfindən səsləndirilibdir. Görsənir ki, bu çox kiçik bir rəqəmdir, ona görə o rəqəmin özünün açıqlanması yəqin ki, Dövlət Statistika Komitəsi tərəfindən həyata keçiriləcək. Amma məlumat üçün deyim ki, Dövlət Statistika Komitəsi 2017-ci ilin 11 aylıq yekunlarında göstərdi ki, Azərbaycanda iqtisadiyyatda eniş var və bu enişin səviyyəsi 0,2%-dir. Ola bilər ki, indi növbəti ayda, yəni dekabr ayında təbii ki, ölkədə investisiyaların daha çox reallaşdırıldığı bir aydır. Xüsusilə də büdcədən ayrılan vəsaitlər hesabına əsaslı kapitala yönəldilmiş sərmayələr çoxalır və bu son nəticədə iqtisadi artıma gətirib çıxara bilər. Amma istənilən halda mən düşünürəm ki, bu azacıq iqtisadi artım da bu günləri fəxr ediləsi və qürur duyası bir nəticə kimi təqdim olunmalı deyil. Ona görə ki, iqtisadi artım o zaman əhəmiyyətli hesab olunur ki, iqtisadi artım əhalinin artımından yüksək olsun. 2017-ci ilin yekunlarına görə Azərbaycanda əhali 0,7% artıb. Yəni, bu günləri biz 0,7% və ondan yuxarı iqtisadi artım olduğunu deyə bilmirik. Bu deməkdir ki, Azərbaycanda adam başına düşən ümumdaxili məhsul istənilən halda azalıbdır. Yəni, hətta 0,2%, 0,5% iqtisadi artım olsa da belə əhalinin artımı 0,7% olduğuna görə tövlükdə adam başına düşən gəlirlər, adam başına düşən ümumdaxili məhsul indiki halda hesab edirəm ki, əvvəlki illə müqayisədə, yəni 2016-cı illə müqayisədə azalacaqdır. Yəni, ona görə də çox yaxşı olar ki, iqtisadi artımı əhali artımı ilə müqayisə eləsinlər və iqtisadi artımına bax ki, əhalinin artımını qabaqlayıb. O zaman biz ən azı deyə bilərik ki, Azərbaycanda müsbət nəticələr var. İkinci diqqət yetirdiyim məsələ sərmayə qoruluşu ilə bağlıdır və qeyd olunur ki, Azərbaycanda sərmayə qoruluşu artır və bu Azərbaycan iqtisadiyyatına xaricilərin marağının nümunəsidir və mən sizə çatdırım ki, qoyulmuş sərmayənin 55,4%-i mədən çıxarma sənayesinə yönəldilibdir, yəni birbaşa olaraq neft və qaz sektorunda reallaşdırılıbdır. Gəlin diqqət yetirək digər rəqəmlərə, bu rəqəmlər bizə aydın şəkildə göstərəcək ki, həqiqətən bu sərmayə Azərbaycan iqtisadiyyatına hansı səmərəni verir. Qeyri neft sənayesi ümumi sərmayədən cəmisi 8,7% pay götürübdür. Kənd sərvatı ilə qoyulan sərmayə, bütövlükdə sərmayələr 2,3%-ni təşkil edir. Emal sənayesinə qoyulan sərmayə 2,2% olubdur. Təhsilə 0,8% sərmayə qoyulubdur. Peşə, elm, texniki sahəyə isə qoyulan sərmayələr hətta 0,1%-ə belə çatmır. Göründüyü kimi sərmayələrin də istiqaməti mədən sənayesindədir, mədən çıxarma sənayesindədir, mədən hasilat sənayesindədir. Yəni, bu da onu göstərir ki, Azərbaycan yenə də yeni innovativ sahələrə sərmayə qoruluşundan əziyyət çəkir və təbii ki, iqtisadiyyatın modernləşdirilməsi üçün əhəmiyyətli bir tendensiyanın Azərbaycanda müşahidə olunmadığını deməyə əsas verir. Digər bir tərəfdən sərmayələrin əsas mənbəsi kreditlər olmalıdır. Yəni, məsələn, mən hazırda Amerika Birləşmiş Ştatlarında təsəvvür edə bilmirəm ki, kreditlər olmadan burada iqtisadiyyat necə inkişaf edə bilər. Hətta mən deyərdim ki, bir gün kreditlərin verilməsi dayandırılarsa, yəqin ki, Amerika iqtisadiyyatı çökərdi. Amma Azərbaycanda uzun illərdir ki, sürədə avtomobillərin kreditləşdirilməsi və digər əmlakın kreditləşdirilməsi istiqamətində fəaliyyətlər demək olar ki, dayanıbdır.
və bütövlükdə götürəndə 2017-ci ilin yekunlarına görə Azərbaycanda kredit qoyuluşları 24,2% azalıbdır. Ödəmə vaxtı keçmiş kreditlər 37,4% artıbdır. Yəni, bu rəqəmlər 11 ayın yekunlarını əhatə eləyir və hesab edirəm ki, yaxın zamanlarda illik nəticələr aydın olanda bəlli olacaq ki, kredit qoyuluşları daha çox azalıbdır, eyni zamanda ödəmə vaxtı keçmiş kreditlər də daha çox artıbdır. Və bütövlükdə üzr istəyirəm, ödəmə vaxtı keçmiş kreditlər ümumi kreditlərdə 15,5% təşkil edibdir. Və ödəmə vaxtı keçmiş kreditlər hal-hazırda 2 milyard manata yaxınlaşır və bu kifayət qədər böyük məbləbdir və düşünürəm ki, kredit qoyuşlarının azaldığı bir iqtisadiyyatda iqtisadi uğurlardan danışmaq da tezdir və ilk növbədə Azərbaycan iqtisadiyyatı çalışmalıdır ki, kredit qoyuşlarına tələb yaratsın və banklar da bu prosesdə iştirak edə bilsinlər. Müşavirədə diqqət çəkən digər məqam nəqliyyat sektoru ilə bağlıdır. Azərbaycanın strateji baxımdan əhəmiyyətli coğrafi mövqeyi həm də nəqliyyat sahəsində ölkəmizin strateji əhəmiyyətinin vurğulanmağa əsas verir. Təbii ki, mən bunu inkar eləmək niyyətində deyiləm. Həqiqətən Azərbaycanın coğrafi mövqeyi bunun üçün əhəmiyyətlidir. Amma nəzərə almaq lazımdır ki, nəqliyyat sektorunun inkişaf göstəriciləri heç də Azərbaycanda dəmir yol nəqliyyatının böyük perspektivi olacağını deməyə əsas vermir. Hazırki nəticələr belədir, yəni ki, 2017-ci ilin 11 aylıq yekunlarına görə Azərbaycanda daşınan yüklərin 64,1% avtomobil yolları ilə həyata keçirilibdir. Cəmisi 6,9% yüklər isə dəmir yol nəqliyyatı ilə daşınmaqdadır. Göründüyü kimi, dəmir yol nəqliyyatının payı faktiki olaraq ümumi nəqliyyat sektorunda bu qədər də yüksək deyil, hətta mən sizə deyərdim ki, indiki investisiyaların fonunda çox az görsənir. Çox əhəmiyyətli məsələlərdən biri Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin çıxışında səsləndi, bu iş yerləri ilə bağlıdır və Prezident özü də qeyd elədi ki, Azərbaycanda 177 min daimi iş yeri açılıbdır və eyni zamanda 47 min nəfər işini itiribdir. Əmək Bayrının Sosial Müdafiəsi Naziri qeyd elədi ki, əmək bazarına 111 min nəfər gənc daxil olubdur. Və mən sizə deyim ki, bu kifayət qədər böyük göstəricidir, əmək resursları baxımından əhəmiyyətli bir göstəricidir. Amma məsələ bundan ibarətdir ki, 2017-ci il heç də Azərbaycanda nə dövlət səviyyəsində, nə büdcə təşkilatlarında, nə də ki, deyərdim ki, özəl şirkətlərdə gənclər üçün əhəmiyyətli bir il olmadı. Çünki gənclərə mən bildiyim qədər qapılar hələ də açılmayıb, hələ də qocalar Azərbaycan iqtisadiyyatını, Azərbaycanın digər sahələrini idarə edirlər və onlar bu prosesdə gənclərin iştirakına demək olar ki, imkan vermirlər. Və bu kontekstdə diqqəti çəkən başqa bir məqam ondan ibarətdir ki, bu Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin çıxışında səsləndirilibdir və o qeyd elədi ki, sosial məsuliyyətin bölgüsü sayəsində dövlət şirkətləri imzaladığı müqavilələri uzadıbdır və bu 15 min nəfərə şamil olunur. 7 min yeni iş axtaran işlə təmin olunubdur. 19 min deməli, yerli icra hakimiyyətinin təşəbbüsü ilə müvəqqəti tikinti təmir işlərinə cəlb edilibdir və bütövlükdə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin məşğulluq mərkəzləri tərəfindən 41 min nəfər deyək ki, iş yerlərini saxlayıb və yaxud da müvəqqəti də olsa işlə təmin olunubdur. Və o qeyd elədi ki, kənd sərvatında 200 min nəfər əmək resursu bu prosesə cəlb olunubdur. Təsəvvür edirsiniz, yeni iş yerləri açılanda nələr nəzərdə tutulur? Kənd sərvatında kimlərsə pambıq yığmağa, kimlərsə deyək ki, tütün yığmağa, baramaçılığa cəlb olunubsa müvəqqəti olaraq və bu da deməli iş yerlərinin siyasındadır. Yenə bundan razılaşmaq olar, amma mən inanmıram ki, bu 200 min nəfəri əhatə eləsin. Digər bir tərəfdən də əgər mövcud müqavilələr uzadılıbsa, bu 15 min nəfərin az əmək haqqı olan işləri davam edibsə, bunun yeni iş yerlərinin açılması kimi təqdim etmək metodoloji baxımdan da düzgün deyil. Və burada görsənəm ondan ibarətdir ki, ötən ay yalnız 7 min iş axtarana deməli, iş verilibdir və 47 min nəfər isə işini itiribdir. Və əgər yerli icra hakimiyyəti kimlərsə təmir tikinti işlərinə bir həftəlik, bir aylıq cəlb edirsə, bu da yeni iş yerlərinin açılması kimi təqdim olunmalı deyil. Və mən sizə deyərdim ki, 2017-ci ilin 11 aylıq yekunlarında büdcədə ən çox kəsirə məruz qalan mədaxil mənbəsi elə deməli əmək haqqından gəlir vergisidir. Əgər yeni iş yerləri artırsa, nədən əmək haqqısından ödəmələr deməli əvvəlkilə müqayisədə cəmisi 90% təşkil edir. Yəni ki, bu deməkdir ki, 10% azalıbdır.
Yekunda mən istəyərdim ki, bir neçə məsələni də sizlə deməli müzakirə edib. Bu deməli bəzi təzadlardır, fərqlərdir. Məsələn, mənim üçün qəribədir. Necə ola bilər ki, pambıq yığımı dekabrın birində olan məlumata görə 194,5 min ton təşkil edir, amma prezident deyir ki, 207 min ton pambıq yığılıbdır. Belə çıxır ki, yalnız dekabr ayında 12,5 min ton pambıq sahələrdən yığılıbdır. Yəni bu təbii ki, mümkün deyil, çünki dekabr ayı pambıq yığımı mövsümü deyil və bu ayda gələ Azərbaycanda da pambıq yetişirsə və bunu xüsusi nailiyyət kimi qeyd etməyə dəyərdir. Digər tərəfdən eyni vəziyyət bütünlə bağlıdır və Dövlət Statistika Komitəsi məlumat verir ki, noyabrın 1-nə 5070 ton tütün yetişdirilibdir, amma prezidentin dilindən səslənir ki, 5200 ton tütün deməli dekabrın 1-nə yetişdirilibdir və prezidentin dilindən səslənir ki, 5200 ton isə yanvarın 1-nə olan məlumatdır. Belə çıxır ki, yalnız dekabr ayında da 130 ton əlavə tütün yetişdirilibdir. Yəni bütün bunlar təbii ki, təzadlardır və bütün bunlar onu göstərir ki, kənd təsərrüfatı statistikası da inandırıcı deyil, doğru deyil. Xarici ticarət ilə bağlı deyilənlərə münasibətim ondan ibarətdir ki, burada qiymət faktorunu unutmaq olmaz. Həqiqətən qiymət sürədə müqayisəli qiymətlərlə xarici ticarətdəki nəticələrə baxsaq, heç də artımlar o qədər də qənaət bəxş deyil. Yəni ki, müqayisəli qiymətlərlə hətta mən sizə deyərdim ki, bizdə ixrac əvvəlki illə müqayisədə aşağı düşübdür. Nəhayət, mən qeyd eləmək istəyirəm ki, bu müşavirədə ümumiyyətlə qiymət artımından danışılmadı. İnflyasiyadan danışılmadı, baxmayaraq ki, yekunlarına görə inflyasiya 13,4%-dir. Ərzaq inflyasiyası 18%-ə çatıbdır. Mədən sənayesində deməli, qiymətlərin indeksi 39% olub, elektrik enerjisinin qiymətləri 56,9% bahalaşıbdır. Yəni, bütün bunlar isə təbii ki, həm istehsalçı, həm də istehlakçı üçün əlavə xərclər deməkdir. Çox təəssüf olsun ki, ümumiyyətlə, bu barədə heç nə danışılmadı. Və müşavirənin gedişində qeyd edim ki, ən çox səslənən söz böyük söz olubdur. 54 dəfə bu söz işlədilibdir. 49 dəfə prezident özü böyük tövbə, böyük uğur, böyük göstərici, böyük gələcək, böyük nəticə, böyük nailiyyət və böyük dəstək, böyük işlərdən danışıbdır, böyük inkişafdan bəhs eləyibdir və qeyd edim ki, bu bir tərəfli mənada deməli müşavirədə müzakirənin getdiyini deməyə əsas verir. Yəni problemlərlə əlaqəli cəmi 4 dəfə fikir səsləndirilibdir və onun İkisi su təhsilatı ilə bağlıdır, içməli su və suvarma su ilə bağlı. Biri darlıq daralma problemi, digəri isə məcburi köçkünlərin problemlərinin həlli ilə əlaqədar verilən məlumatlardır. Və bütün bunlar göstərir ki, təbii ki, bu müşavirə yalnız təbliğat xarakteri daşıyır. Burada problemlərdən, gələcək planlardan danışılmır, qarşıda duran vəzifələrdən bəhs edilmir. Və burada eyni zamanda qeyd edim ki, bir problem də Maliyyə Nazirinin dilindən səsləndirilib, amma bunun da müzakirəsi getmir. Bu deməkdir ki, Maliyyə Nazirinin verdiyi məlumata görə büdcəyə nəzərdə tutulan deməli 736 milyon manat az vəsait daxil olubdur. Yəni proqnozlaşdırılıb, amma nəticədə 736 milyon manat vəsait yığılmayıbdır. Və bu Maliyyə Nazirinin verdiyi məlumata görə daha çox vergilər istiqamətində kəsimlə deməli izah olunur və mən düşünürəm ki, yəqin ki, deməli Vergilər Nazirliyinin haqqında qərarının yəqin ki, bununla da əlaqəsi var. Çünki 736 milyon manat nəzərdə tutulan vəsaitin yığılmamasının əsas səbəbkarı Vergilər Nazirliyi olubdur və bu baxımdan da yəqin ki, müvafiq qərarın qəbul edilməsində bu rəqəm də əhəmiyyətli rol oynayır. Amma bununla da bağlı bir müzakirələr getmədi ki, nədən 736 milyon manat proqnozlaşdırılan vəsait ölkədə inflyasiya səviyyəsi deyək ki, 13,4% olduğu bir müddətdə yığılmayıbdır və mən sizə deyim ki, əgər biz büdcəni inflyasiya nəzərə alaraq yenidən hesablasaq, məlum olacaq ki, ümumiyyətlə büdcədə faktik olaraq icra səviyyəsi demək olar ki, 15%-də aşağı düşmüşdür. Bu mənim yekun fikrim idi. Diqqətinizə görə təşəkkür edirəm. Çox sağ olun.